Elə indi də Zəfər yarmarkasında olan əməkdaşımız Vəfa Ağabalayeva bizimlə birbaşa bağlantıdadır. Salam Vəfa, axşamın xeyir olsun. Gün ərzində baş verənlərə bir qısa nəzər saldıq. Biz hazırda orada vəziyyət necədir, nələr baş verir? Axşamınız xeyir, həm sizi, həm tamaşaçıları bir daha salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi gün ərzində mütəmadi olaraq Azərbaycan televiziyası Zəfər yarmarkasını işıqlandırır və reportajla təqdim edir. Hazırda isə konsert proqramı başlayıb və bu konsert proqramı qeyd etdiyimiz kimi 29 oktyabr tarixindən başlayıb və 9 noyabra kimi davam edəcək Zəfər yarmarkası. Səhər saat 8-dən, axşam saat 8-dən etibarən isə bax gördüyünüz kimi fonunda dayandığım konsert proqramı təşkil olunur və sabah isə səhər saatlarında qan vermə aksiyası olacaq və gün boyu haradasa gün orta saatlarına kimi daha doğrusu davam edəcək. Amma ümumiyyətlə zəfər günündə hansı proseslər baş verəcək ətraflı məlumatı Yaşad Fondunun müdür müavini var yanında müsahibimiz Rəbiyə Cəfərov ondan alacaq. Axşamınız xeyir. Biz ümumiyyətlə xəbər verdik gün boyu hansı proseslər baş verir. Bəs zəfər günündə hansı yeniliklər olacaq? Bundan bağlı ətraflı məlumatı sizdən alaq. Hər vaxtınız xeyir olsun. Yarmarka tam sürətlə davam edir. Ümumiyyətlə, zəfər gününə kimi hər gün və 9 noyabra kimi hər gün dolu-dolu keçir. Səhər saatlarından artıq proqramlar başlayır. Teatr səhnəcikləri olacaqdır. Şəhidlərimizin övladlarını dəvət edəcək müxtəlif saatlarda onlar üçün ayrıca proqram nəzərdə tutulub. Xüsusi olaraq konsert proqramları olacaq. Bu proqramlar 9 noyabra kimi davam edəcək. Səhərdən axşama kimi. Təşəkkür edirəm, çox sağ olun. Rəbiyə xanımın qeyd etdiyi bir fakta əlavəm var. Səhra yarmarkası təşkil olunacaq və o sırf şəhid ailələrini, şəhid ailə uşaqlarına üçün nəzərdə tutulub. Hələlik çatdıracağımız informasiya bunlardan ibarətdir. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm, Vəfa.